Qobustanda illər ötdü. Azıq mağarasında insanların sayı çoxaldı. Onda Domrulun ailəsi yeni məskən tapmaq üçün yola çıxdı. Onlar xeyli gəzib Xəzər dənizinin sahilinə çatdılar. Burada çoxlu təpələr, dərələr, qayalar var idi. Dərəyə Qobu da deyirlər. Ona görə də buranın adını Qobustan qoydular. Domrulla atası qayalarda oxla heyvan ovlayırdılar. Onlar qayıq düzəltdilər. Qayıqla dənizə çıxır, balıq tuturdular. Sonra tələ qurub heyvanları diri tutmağı öyrəndilər. Beləcə keçi, at tutub onları əhəlləşdirdilər. İndi ailənin hər gün əti, südü var idi. Axşamlar ailə üzvləri ocağın ətrafında əl-ələ tutub rəqs edirlər. Beləcə onlar Qobustanda uzun müddət xoşbəxt yaşadılar.